dəyərli izləyicilərimiz, hər birinizi salamlayırıq. Biz xoş gəldin Şəhr-ü Ramazan adlı verilişimizlə sizin xidmətinizdəyik. Verilişimizin bugünkü mövzusu ikinci imamımız İmam Həsən əleyhissalamın səadətli mövludu ilə bağlı olacaq. Hər birinizi bu mövlud münasibəti ilə təbrik edirik. Verilişimizin dəyərli qonaqlarını sizə təqdim etmək istərdim. Dəyərli ilahiyyətçimiz Seyyid Əbu Zər Sadıqov və dəyərli Əhl-i-Beyt məddahı Şəhriyar Əsqəri qardaşımızdır. Mən hər ikinizi salamlayıram, xoş gördük sizləri. Bu gecə biz və bizim izləyicilərimiz sizin xidmətinizdən istifadə edəcək. Mən istərdim ilk sözü dəyərli ilahiyyatçımız Seyyid Əbu Zər ağaya verək. Buyurun, Seyyid. Salamun əleykum və rəhmətullah. Mən də həm sizi və həm də dəyərli izləyicilərimizi salamlayıram və İmam Həsən əleyhissalamın mövludu münasibəti ilə sizə və bizi izləyən dəyərli izləyicilərimizə başda İmam Zaman ağa olmaqla təbrik ərz edirəm. Əuzu billahi minəşşeytanirracim. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin və huvə xeyru nasirin və muin. Allahın salamı və salavatı olsun peyğəmbər və onun əhl-i-beytinə. Ramazan ayının 15-i Həzrət İmam Həsən əleyhissalamın mövlud günüdür. Həzrət İmam Həsən əleyhissalam peyğəmbərin sevimli nəvəsi Həzrət İmam Əli əleyhissalamla Fatimə Zəhra salamullah əleyhanın övladıdır. Həzrəti Peyğəmbərimiz İmam Həsən əleyhissalam barəsində bu cür buyurmuşdur. İnnəhu səyəkunu min bədi hadiyən və məhdiyən haza hədiyyətun min Rabbil aləmin. İmam Həsən əleyhissalam məndən sonra Peyğəmbərimiz buyururlar. İmam Həsən əleyhissalam məndən sonra bu ümmətin hadisi, yəni hidayət eləyəni olacaqdır və həmçinin özü də bu hidayətə layiq bir şəxsdir ki, cəmatını eynəsin, hidayət etsin. Hədisin ardında buyurur Həzrəti Peyğəmbərimiz İmam Həsən əleyhissalam Allah təbarək və taala tərəfindən mənə verilmiş bir hədiyyədir. İmam Həsən əleyhissalamın məşhur ləqəblərindən biri Kərimi Əhl-i-Beytdir. Təbii ki, imamlara, bir sözlə məsumlara verilən addar ki, məsumlara verilir, bu addar onların şəninə uyğun olaraq, onların kamalına uyğun olaraq və həmçinin onların məmuriyyətinə əsasən bu addar onlara verilir. Bizim kimi deyil, məsələn, bir övladı ki, dünyaya gəlsin, övlad dünyaya gələndən sonra ata, ana, valideyn hansı adı bəyənirlərsə o adı övladlarına verirlər. Amma imamlarda bu cür deyil. İmamlarda və yaxud Peyğəmbərdə onlara verilən ləqəblər və adlar onlarda olan öz xüsusiyyətlərinə görə olmuşdur. İmam Həsən əleyhissalamın belə deyim, ləqəblərindən biri Kərimdir. İmam Həsən əleyhissalam Kərim olduğu üçün cəmiyyət arasında, ürf arasında Kərim xüsusiyyəti ilə, Kərim ləqəbi ilə məşhur olmuşdur. Seyyid, təşəkkür edir sizə bu gözəl izahınız üçün. Amma bir sual ortaya çıxır, bir sual meydana çıxdı ki, sizin danışığınızdan. Siz buyurdunuz ki, İmam Həsən əleyhissalam Kərimdir, yəni Kərim əhl-i beytdir. Yaxşı, bəs digər imamlarımız bəs Kərim deyildimi? Bəs digər imamlarımız Kərim əhl-i beyt deyildimi? Xahişləri bu barədə biraz izah verərdiniz. Bəli, əgər biz nəzər eləsək, bu müqayisə peyğəmbərlər arasında da var. Məsələn, bir peyğəmbər öz səbr xüsusiyyəti ilə, səbr etmə xüsusiyyəti ilə məşhur olub peyğəmbərlər arasında. Bir peyğəmbər kərim xüsusiyyəti ilə məşhur olub. Həzrəti İbrahim peyğəmbərə deyirlər ki, İbrahim peyğəmbər Kərimdir. Kərim xüsusiyyəti ilə peyğəmbərlər arasında məşhur olub. O cümlədən imamlar arasında da imamlarımız hərəsi müxtəlif xüsusiyyətlərlə məşhurdur. Məsələn, İmam Rıza əleyhissalama Rəuf deyirlər və yaxud İmam Rıza əleyhissalama Alim-i Ali Muhammed deyirlər. Bu cür müraciət olunur. Həmçinin İmam Həsən əleyhissalam da imamlar arasında kərim xüsusiyyəti ilə məşhur olub.
Biz belə müqayisə eləyə bilmərik ki, məsələn, Həzrət İmam Həsən əleyhissalam daha çox kərim olub deyə biz deyirik ki, İmam Həsən əleyhissalam kərimdir. Və yaxud İmam Rıza əleyhissalamın elmi daha çox olub deyə Həzrət İmam Rıza əleyhissalama alim-i ali Muhammed deyilsin. Əgər biz bu yanaşmadan, bu baxışla baxsaq, əslində gərək biraz öz fikrimizdə, etiqadımızda dəyişiklik eləyək. Nəyə görə? Bütün imamların heç biri təhsil almayıblar ki, biz deyək, birinin elmi çoxdur, digərinin elmi az. Və yaxud digər xüsusiyyətlər də o cür, şücaət də o cür və s. digər xüsusiyyətlər. Bu xüsusiyyətin izahına gəlincə isə, hər bir imamda kərimlik xüsusiyyəti eyni olub. Hər bir imamda elm xüsusiyyəti və yaxud digər xüsusiyyətlər saydığımız kimi eyni olub. Sadəcə, bunların zuhurunda fərq olub, izharında fərq olub. Məsələn, bir imamın dövründə elmi çox zahir eləməyə ehtiyac olubsa, həmən imam elm zahir eləməkli ilə, elm məşğuliyyəti ilə cəmata neynəyib, bu formada təbliğ eləyib. Və yaxud bir imamın dövründə biz görürük, əgər bu kərimlik xüsusiyyətinə ehtiyac olubsa, kərimlik xüsusiyyətini cəmaat arasında zuhur eləyib. Bir sözdə, hansı xüsusiyyəti cəmaat bunlardan çox görübsə, cəmaat tərəfdən yanaşma, ürf tərəfdən yanaşma nə olub? Deyiblər ki, məsələn, filan imam kərimdir. Amma kərimliyə gəlincə isə mən bir dastanı xidmət sərz eləyim. Bir gün qərib şəxs gəlir Həzrəti Əlinin yaşadığı məmləkətə, yaşadığı şəhərə. Görür ki, Həzrəti Əli əleyhissalam bağda işləyir. Amma Həzrəti Əlinin kim olduğunu tanımır. Bəlkə də adını eşidib. Amma Həzrəti Əlinin kim olduğunu tanımır. Müraciət eləyir Həzrəti Əliyə. Ərəb deyir ki, qərib məmləkətdən gəlmişəm, acmışam, çörək istəyirəm. Həzrət İmam Əli əleyhissalam işarə eləyir sumkasında, xurcununda olan çörəyə. Ərəbə deyir ki, sumkamda çörək var, istəyirsən o çörəkdən götür, ye. Ərəb gəlir çörəyi götürür, istəyir o çörəyi bölə və o çörəkdən ye. O çörəyi bölüb ye bilmir. Niyə? Çün Həzrəti Əli əleyhissalam biz tarixdə görmüşük, ümumiyyətlə arpa çörəyindən, buğda çörəyindən istifadə etməyib Həzrəti Əlinin. Tarix boyu yediyi çörək arpa çörəyi olub. O da sumkada olan çörək də quru olur. Ərəb onu istifadə edə bilmir. Həzrət Əli görür ki, artıq o çörəyi yiyə bilmədi. Ərəbə belə bir söz deyir. Deyir, Ərəb filan yerdə bir ünvan verir, ehsan verirlər. Yəni, filan evdə bir məkanda ehsan verilir ki, həmən yerin ehsanından ye istifadə elə. Ərəb yola düşür, Ərəb gəlir, ünvan soruşur, görür, bəli, həqiqətən bu cürdür. Yetişir həmən ünvan verilən evə, görür, ümumi ehsan süfrəsi açılıb, gələnlər həmən ehsandan yillər, Ərəbi də dəvət edirlər, Ərəb ehsan süfrəsinin sahibini də tanımır. Ərəbi də çağırırlar, oturur, başlayır yemək yeməyə, yemək yiyəndə arada bu yeməkdən öz sumkasına yığır, öz sumkasına qoyur, Həzrət İmam Həsən əleyhissalam, uzaqdan bu ərəbi görür. Uzaqdan bu ərəbi görəndən sonra ərəbə belə bir söz buyurur. Deyir, ərəb nə qədər lazımdır ye, nə qədər də lazım olsa gedəndə biz sənə verərik, sən özünlə aparacaqsın. Ərəb bu halı görəndən sonra ki, səhnə biraz yaxşı alınmır deyə burada Həzrət İmam Həsən əleyhissalama müraciət edir. Buyurur ki, ərəb deyir ki, mən bu çörəyi özüm üçün istəmirdim. Yoldan gələndə gördüm, yaşlı bir kişi bağda işləyir, yeməyə çörəyi yox idi, quru çörəyi var idi sumqasında. İstəyirdim bu çörəyi götürəm, gedəndə həmən ərəbə verəm, qoy o da yeməyin yisin. İmam Həsən əleyhissalam təkrarən bu ərəbə belə bir cavab verdi. Ərəb, nə qədər lazımdır yi, nə qədər də istəsən biz gedəndə sənə yemək verərik, sənə çörək verərik, özünlə aparasan. Amma bunu da bilmək istəyirsənsə, o bağda işləyən ərəb kimdir, onun da kimliyin mən sənə deyim. Elə o ərəb, bu süfrənin öz sahibi olan ağam Əlidir. Baxmayaraq süfrəni İmam Həsən əleyhissalam açıb, amma Həzrət Əliyə bu süfrənin sahibi deyə müraciət eləyir. Biz görürük, digər imamlarımızda da
bu xüsusiyyətlər olub, əslində biz deyə bilmərik ki, bir imamda səxavət xüsusiyyəti, kərimlik xüsusiyyəti çox olub, digər birində az olub. Sadəcə məsələ burasındadır ki, birinin dövründə, yəni hansı imamın dövründə imam öz hansı xüsusiyyətin zahir eləyibsə, cəmaatın, ürfün arasında öz o xüsusiyyəti ilə məşhur olub və o xüsusiyyət ləqəb kimi həmən imamın üzərində qalmışdır. Çox sağ olun, Seyyid. Təşəkkür edirik sizə. Allah razı olsun, gözəl izah verdiniz. Əziz izləyicilərimiz, dediyimiz kimi, verilişimizin daha bir qunağı, dəyərli əhləbət məddahı Şəhriyar Əsqəri qardaşımızdır. Biz sözü Şəhriyar Əsqəri qardaşımıza veririk, inşallah onun xidmətindən də istifadə edərik. Buyurun, Kərbəla. Mən də bütün izləyiciləri salamlayıram. Allahdan bu ayın ehtiramına xatır sizə gözəl, sağlam ömür arzu edirəm. İmam Həsən ağanın mövcud münasibəti ilə, başda İmam Zaman ağa olmağından da siz əzizləri təbrik edirəm. Allah inşallah qiyamət günü Peyğəmbər və Əhl-i Beytindən bizləri ayrı salmasın. Amin inşallah. Nəql-i məclis hamı yerdə Həsənin sözlərdir. O ki Peyğəmbərə bənzər Həsənin gözlərdir. Onu tərif eləyən mən deyiləm özləridir. İsmətün cəryana bir yerdə 13 miyahi dil açıb mədhi olarlar Həsənin məddahi. Yusufin hüsnü gözəldir, Həsən ondan da gözəl. Gər məsəldə o şəkər olsa da, budur qəndi əsəl. Gör nə ziba yaradıb, nəqşini nəqqaş əzəl. Görsə röya dədəm imasın olar, görsə də röya dədə simasın olar gözlər mat. O cəmalə deyər uşaq-ı Muhammed sələvat. Ah, görməyib sən nə bilirsən, necə zibadi Həsən. Bu qədər bil ki, murad edil zəhradi Həsən. Mən nə tərif eləsəm, qətrə bu dəryadi Həsən. Gər mürəkkəb olamin bəhri gələm cəngəllər, şərh-i hüsnün yaza bilməz bu yaranmış əllər. Vəsvə dəryaya bizim sözlərim üçün xəsti, nə deyim evdə kəs olsa elə bir söz bəsti, Mustafa Ruzi viladət ona qurban kəsti, vəqtə iftar açılıb süfrəy ehsan-ı Həsən. Əhl-i Qur'an dedi, canım ola qurban-ı Həsən. Əhl-i Qur'an dedi, canım ola qurban-ı Həsən. Həsən can nuri pakindən, sənin bədha işıqlandı. Qədəm qoydun bu dünyaya, deli zəhra işıqlandı. Həsən can nuri pakindən, sənin bədha işıqlandı, qədən qoydun bu dünyaya, dələ zəhra işıqlandı. Həsən canəm Həsən, Həsən canəm Həsən, gülü zəhra Həsən, gülü zəhra Həsən, Həsən canəm Həsən, gülü zəhra Həsən, Həsən canəm Həsən, Gül-i Zəhra Həsən. Göz açdın sevmumi hicrət, siyam-i ayə şəbcəmə. Vurub dilə mələh mahə, cəmalın indili cəmə. Alıb pərvanə tək dövrün, səni oxşatdılar şəmə. Mədinə turi sina tək, o gün güya işıqlandı. Həsən canəm Həsən, Gül-i Zəhra Həsən,
Həsən canən Həsən Gülü Zəhra Həsən Həsən canən Həsən Gülü Zəhra Həsən Həsən canən Həsən Gülü Zəhra Həsən Əlinin ay uca oğlu Üzündən gün xəcalətdi Səni ay göydəki şiryan Zəban dil zəhra öyrətdi Fələk öpdü qəmatündən Mələk gəhvara tərbətdi Bəyəndi Müstəfa hüsnün Rəxi təqva işıqlandı Bəyəndi Müstəfa hüsnün Rəxi təqva işıqlandı Həsən canəm Həsən Gülü Zəhra Həsən, Həsən canən Həsən. Gülü Zəhra Həsən, Həsən canən Həsən. Gülü Zəhra Həsən, Həsən canən Həsən. Gülü Zəhra Həsən. Buyurdu Əhmədi Məmməd, buyurdu Əhmədi Muhammed. Həsəndir əfsəli məqsud, həsəndir fəzli də məqsud, həsəndir ləqli də məşhud, həsəndir zanlı də məmudud, həsəndir didəyə məvurur, dedikcə sindərə məqsud, umahı sima işıqlandı. Həsən canən Həsən, Gülü Zəhra Həsən, Həsən canən Həsən, Gülü Zəhra Həsən, Həsən canəm Həsən, Gülü Zəhra Həsən, Həsən canəm Həsən, Gülü Zəhra Həsən. Kərbəlayı, Allah razı olsun, sizə təşəkkür edirik. Dəyərli seyidimizdən də Allah razı olsun, Allah elmimizə bərəkət versin inşallah. Bəli, əziz izləyicilərimiz, xoş gəldin Şəhr-ü Ramazan adlı verilişimizin bugünkü proqramı sona çatdı. Gələn görüşlərdə, gələn verilişimizdə inşallah görüşmək ümidi ilə bizi izləməyi unutmayın. Allaha əmanət qalın, çox sağ olun, təşəkkür edirik.